yorma özünü tapa bilmersen. Kim bilir nesedir yaşı dünyanın? Herkesi eyni yere aparır, bilinmir ayağı başı dünyanın. Nesə dəfə uçub yenidən qurulub, nə qədər bulanıb sonradan durulub. Kimlər gözəlliyinə heyrandı vurulub, kimlərə məzardı daşı dünyanın. Ulu qayalarda mamır tək bitər, tozlu səyfələrdə yox olub itər. Yazmağa nə zaman nə ömür yetər, çünki yaradandır nəqqaşı dünyanın. Yarandığı gündən olduğu tək qalan, zamanla boşalıb zamanla dolan, hökümdarları taxtından salan, qədimdir tarixi yaddaşı dünyanın. Hökümdarları taxtından salan, qədimdir tarixi yaddaşı dünyanın.